Son günlər Cənub bölgəsində yağan leysan yağışların fəsaddları hüzə çıxmaqdadır. Cəlləbaddan sonra Masallı rayonunda da yaşayış evi uçub. Rayonun Mollova kəndində baxşıy evlərə məxsus iki ailənin yaşadığı yaşayış evinin bir otağının arxa divarı tamamilə uçulub. Daha üç otaqda çatlar əmələ gəlib. 1995-ci ildə Çirkəzbizdən tikilən ev yaşayış üçün yararsız vəziyyətə düşüb. Osquun zamanı qonşu otaqda yatdıqlarından ev sakinlərindən xəsarət alan olmayıb. Ev sahibinin sözlərinə görə bu evin daha bir otağı bir neçə il əvvəl sel sularına tab gətirməyərək uçmuşdur. Bu illər ərzində isə güclü külək, yağış və qarın təsirindən tikilinin dağılmayan hissəsində də çatlar əmələ gəlməyə başlayıb. Evim möhkəm qalan hissələri aşmaşın deyə sakinlər divarlara dayaqlar birləşdiriblər. Ailə üzləşdikləri fəlakətlə bağlı aidiyyəti qurumlara məlumat verib. Borada digah qəsəbə ərazi icra nümayəndəsi və yerli bələdiyyə üzvləri qəzalı evə baxış keçiriblər. Qeyd edək ki, son günlər ərzində selin yaratdığı fəsaddların dəqiqləşdirilməsindən ötərə aidiyyəti nazirliklərin nümayəndələrindən ibarət xüsusi komissiya rayonda olub, rayon fövqəladə hallar komissiyasına daxil olan müraciətlər əsasında ümumi ziyanın Məbləğ dəqiqləşdirilir.